Gəldi, vədə yetişdi. Yeni ilin gəlişinə sayılı günlər qalıb. Bayramda neyniyərlər? Təbii ki, süfrə bəzəyərlər və biz də bir ailənin bayram bazarlığına nə qədər xərci çıxır? Bu suala cavab tapmaq üçün üst tutuq iri bazarlardan birinə. Mən hazır, siz də hazır, elə isə getdik. Bu günlərdə satış mərkəzlərində hər şey bayram ritmi ilə ölçülür. Satıcılar üçün indi ilin ən gərgin dövrüdür. Alıcılar üçünsə seçim və hesab zamanıdır. Nələr aldınız? Siz görürsünüz da nələr aldım. Neçə aldınız? Baha. 100-150 manat arası. Nələr alacaqsınız təxminən? Əsas məsələ ətdir, toyuqdur. Bir də ləvəngi üçün qoz, digər məhsullar. Yağ, düyü, hündüşka, obsi, bursi, belə şeylər. Təxminən nə qədər büdcə nəzərdə tutmuşsunuz? Neçə manat ayırmaq düşünürsünüz? 10 bəri başdan demək olmaz. Yəqin ki 200, 250, 300. Bazarda təkcə yerli alıcılar yox, xaricdən gələn qonaqlar da var. Kimi bayram üçün alış-veriş edir, kimi isə bazarın ab-havasını yaşamağa gəlib. Qiymətlərə baxışsa fərqlidir. Nə aldınız? Bazardan nə aldıq? Zafran aldıq, sumak aldıq, lokum aldıq, hər şeydən aldıq. Alış-verişə indi başladıq. Çay, sumaq və bəzi ədviyyatlar almışıq. Bayramı burada qeyd edəcəyik. Yeməkləriniz çox dadlıdır. Yeməkləriniz çox dadlıdır. Hər piştaxtada fərqli qiymət, dillərdə isə eyni sual. Ötən ilə nisbətən nə dəyişib? Düyülərin qiymətləri neçədir? Növlərə görə yəqin ki, qiymətlər dəyişir. Düyülər iki növdə var, yumru düyülər, yerli düyü və xarici düyü. Onların qiyməti 3 manatdır. Ağdaş düyüsü, yerli düyüdür. Və belə var, bu da xarici düyüdür. Bunun da qiyməti eyni qiymət budur, 3 manatdır. İndiya düyülər var belə. Qiymətlər necə? Dəri isə 3.50-yə, 4-ə və 5 manat arasında dəyişir bunlarında. Alıcı sıxlığı necə qane eləyir? Alıcı sıxlığı normal, yəni tam yüksək deyil, orta. Hazırlanan yeməklərin əvəz olunmazı elə ədviyyatlarda, onların da qiymətini öyrənəcəyik. Buyurun, bizi qiymətlərlə tanış edin. Sumağın kilosu 15 manatdır, pulber də 12 manatdır. Sarıköt də 8 manatdır, zirinci 16 manat. Ondan sonra istiyotlar da kilosu 22 manatdır. Tüm görür hamısı 15 qəpikdir, çağı 50 qəpikdir. Alıcı sıxlığı da qane eləyir. Yaxşıdır, pis şükür. Sağ olun, bazar olsun. Bazara üst tutanlar çox olsa da məhsul alanların sayı nisbətən azdır. Çünki qiymətlər əksər insanların cibinə uyğun deyil. Belə olan halda müştərilər qiymət artımından, satıcılarsa alıcılıq qabiliyyətinin azlığından narazıdırlar. İndi bazarda çərəz qiymətlərini öyrənəcəyik. Yaxınlaşdıq satıcıya. Salam, bazar olsun. Hazırda bazarda alıcı sıxlığı necədir və bizi qiymətlərlə qısa şəkildə tanış edə bilərsiniz? Çox təəssüf ki, hələ bayram ab-havası hələ hiss olunmur. Yəni çox zəifdir. Qiymətlər də ki, keçən ilki qiymətlərə nisbətən biraz dəyişiklik var. Yəni bağlaşma var. Cəvizin kilosu başlayır 12 manat 50 qəpikdən ta 35 manata qədər. Quru meyvələrə necə tələb çoxdurmu? Var, əlbəttə tələb var. Yəni ərikdir, daimi satılır. Yəni ki, qiymətlər bəs? Qiymət də fərqli. Yəni ki, o da başlayır 8 manatdan ta 35 manata qədər, 45 manata qədər. Yaxın ölkələrdən, Türkiyədən, İrandan gələnlər bizim bazara, bizim qiymətlərə, cibimizə uyğundur. Başlayır 8 manatdan 10 manata, 15 manata. Bu yerli portaxaldır, yerli. 4 manatdır. 4 manat. Bunlar təmiz qaralıqdır, içi qara qaralıq 5 manatdır, 6 manatdır, Naxçıvan sortudur, Naxçıvan almasıdır. Qızıl Əhməd 5 manatdır, Göyçay narıdır. 7 manat, 8 manat satış edirik. Ondan sonra bunlar limondur, Lənkəran limonudur. Ağ limon deyirlər buna, Lənkəran limonu. Bunun ilə opda boyda 1.50-yədir. Bazarda mövsümü meyvələrlə yanaşı, mövsümü olmayan meyvələr də satılır. Elə onların qiyməti isə digərlərindən bir qədər fərqlənir. Məsələn, çiyələyin kilosu 30 manat, yemişin kilosu 10 manat, qarpızın dənəsi 30 manat, şaftalının kilosu isə 90 manat təşkil edir.
balıqsevərlərin ən çox üst tutduğu məkansa bazarın məhz bu hissəsidir. Burada bu cür iri balıqlar da var, hətta daha böyükləri də var və elə onların da alıcıları, müştəriləri var. Eyni zamanda bu cür kiçik balıqlar da satılır ki, elə onların qiymətini də elə indi satıcıdan öyrənəcəyik. Xoş gördük, buyurun, qiymətləri sizdən öyrənək. Qiymətlər tamam fərqlidir, yəni belə deyək, balıqlar ölçülərinə görə, növlərinə görə dəyişir. Əvvəlki illərə baxanda daha qənaətbəxşdir, daha münasibdir. Belə deyərdim, farel balıqları əvvəllər məsələn 17-18 manat bizim yeri təsərrüfatlardaydısa, indi İran İslam Respublikasından gəlir 11 manatdan ölçülərinə görə 14 manata qədər dəyişir. Levrək balığıdır, çupra balığıdır. Yəni bunların da ölçülərinə görə qiymət dəyişir. Yəni bunların da kiçik ölçüləri başlayır 16-17 manatdan. Yəni 25-30 manata qədər ölçüləri dəyişir. Bəs mən buradakı kimi iri balıq almaq istəsəm, bu necə satılır, neçəyə satılır? Bütöv şəkildə qiyməti 27, 28, 30 manat arası dəyişir. Ancaq kəsilib verəndə isə təmiz əti 40-45 manat arası dəyişir. İndi isə gəldik bazarın kartof, soğan satılan hissəsinə. Təbii ki, ən çox tələb məhz bu məhsullaradır. Elə bazarda ən çox Gədəbəy kartofu satılır ki, onun kilosu 1 manat 50 qəpik, Tovuz kartofu 1 manat 20, Cəlilabaddan olanlar 50-60 qəpiyə təklif olunur. Soğansa 40-50 qəpikdir, amma qırmızı soğan bir qədər fərqlidir. Onun da qiyməti kilosu 60-70 qəpik arası təşkil edir. Hazırda orta statistik bir ailənin yeni il süfrəsi hazırlanması üçün bayram bazarlığına minimum 150 manat civarında vəsait tələb olunur. İstək və seçilən məhsulların miqdarına görə qiymət daha da arta bilər. Hazırda paytaxt ərazisində 1 kiloqram mal əti 17-19 manata, quzu əti 20-23, toyuq 7-9, Hind toyuğu 25, balıq 10-20 manata təklif edilir. Düyü 3-5 manata, kartof 50 qəpiklə 1 manat 50 qəpik arası, soğansa 40-70 qəpik arası qiymətlədir. Alma 1-3 manat, nar 3-6 manat, banan 3-4 manata satılır. Növündən asılı olaraq pomidor 4-5, xiyar 4-6 manat arası qiymətlə piştaxtaya çıxarılır.